barəsində həbs qətimkan tədbiri seçilmiş XMT-nin generalı Elçin Quliyevin növbəti məhkəmə prosesi baş tutub. Quliyev məhkəmə çıxışında bildirib ki, ləğv olunmuş Milli Təhlükəsizlik Nazirinin həbs etdiyi Əmək Komitəsinin keçmiş əməkdaşı Mətləb Mustafayevin həbsində onun günahı yoxdur. Mustafayevi Eldar Mahmudovun sifarişi ilə həbs ediblər. Mənim heç bir günahım yoxdur. Mətləb Mustafayevin həbs edilməsi üçün Eldar Mahmudov öncədən prokurorluqla razılaşmışdı. Ondan sonra isə Mətləbin mənzilinə tapanca qoyuldu. Mətləb Musayevin istintaqını mən aparsam da onun həbsinin sifarişini Eldar Mahmudov verib. Prokurorluq isə onu həbs edib. Qeyd edək ki, Əmlak Komitəsində işləyən Mətləb Musayevin qardaşı ləğv olunmuş Milli Təhlükəsizlik Nazirinə şöbə müdürü olub.